Atalar 3-dən deyib, səhv edənlər isə yenə şans istəyir və onlar hər şeyi 4-dən deyir. Simnarənin növbəti sujetinin bax bu qəhrəmanı isə 5-dən deyir. Təsəvvür edin ki, eyni səhvi, eyni cinayət əməlini 5 dəfə təkrarlayıb. 4 dəfə məhkum edilməklə ömrünün 8 ilini dəmir barmaqlıqlar arxasında keçirən 33 yaşlı Mərdəkan qəsəbə sakini 5-ci dəfə həbs olundu. Quliyev Tərlan Gülbalıoğlu tərəfimizdən saxlanılmış və üzərindən təmiz çəkisi 450 qram vurulmuş marixuana aşkar edilmişdir. Marixuananı tanıdığı şəxsdən 450 manata aldığını bildirdi. Çayxanada çay içirdik. Dedi, belə bir şey var məndə, nə şey var? Yarım kilo olacağım, 1000 manata. Dedim, yarım kilo gücüm çatmaz, özüm üçün çəkməyə alıram. Haradasa bir 500 manat düzəldərəm, yarısını verərsən mən. Kamaz markalı avtomaşınlarda sürücü işləyən Tərlan Quliyev sürücülükdən əldə etdiyi pulları qəpik-qəpik yığıb, narkotik almaqla tələbatını ödüyür. 14 ildir ki, narkotikin əsrinə çevrilən Tərlan bu bəladan qurtara bilmədiyini etiraf etdi. Beləliklə, onun barəsində Xəzər rayon polis idarəsində cinayət işi başlanıb. Simnarə Həmidqızı, Elnur Abbasov, Space.